4. Jo, on. Kamera. Aha, yoxlayıb, özləri getdilər. Vurdunuz o? Kişinin əlinə vurdunuz? Elə bir vurdunuz? Yoxdur, seçki məntəqəsinin hər yerində çəkiliş də apara bilər. Apar, burada dur, apar da. Əgər mən nəyisə daha yaxşı görmək istəyirəmsə, əgər mənim görünüşüm məhdudsa, mən yaxınlaşıb oradan düşürəm. Yox, mən başım üstündə dura bilməzsən. Başınız üstündə durmuşsun. Sizin başınız üstündə durmuşsun, seyfin yanında. İki dəfə sual üçün yaxınlaşmışam, vəssalam. Olmaz elə şeydə. Siz eləyirsinizsə də qanunla. Qanunla nə qeydir? Qanunla mən buramda çəkiliş. Oradan mən çəkiliş aparmamışam. Onu bildim. Bayaq o keçən o kişinin dediz axı elə bil ki, onun darmağında varmış. Kişi deyirəm ki, onun iş burada səs vermək ehtiyarı vardır. Var ya yox, onun burada səs vermək ehtiyarı yoxdur. Uşaq onu toplayır, deyilməsi itibari deyilməsi səs. Bilim, indi siz onu bıraxdınız axı biz. O bıraxdınız axı. Hər gün bayaqda bıraxıram da, özüm sənə demirəm, bu təsdə getdi, bunların ehtiyarı yoxdur. Mən özüm deyirəm, məndən başqa kim deyir ki sən? Özümüz hər dəstə-dəstə gəlirlər, buraxmıram ki, verməsin. Onun barmağında 10 qat var. Bu,